Salam əziz izləyicilərim, hər vaxtınız xeyir olsun. Əriklərimiz artıq tam yetişib və istəyirəm ki, ərikciyimi hazırlayam. Əriyin hazırlanma qaydası əslində çox asandır. Bunun üçün tam dəymiş, yetişmiş, yumuşaq əriklər lazımdır. Əvvəlcə əriklərimi suda yuyuram, üzərində olan tozlar getsin, sonra isə çəyirdəklərini çıxardıb kilosunu müəyyən edəcəyim. Ərikləri bıçaqla tən ikiyə bölüb ortasındakı çəyirdəyi çıxardıb təmiz bir salafana yığıram ki, sonra tərəzidə kilosunu müəyyən edə bilim. Əzizlərim, həmişəki kimi sizdən bir xahişim olacaq. Hələ də kanalıma abunə deyilsinizsə, kanalıma abunə olun və şərh bölməsində öz dəyərli fikirlərinizi mənimlə paylaşın. Beləliklə artıq əriklərimi çəyirdəklərindən təmizlədim və çürük yerlərini bıçaqla kəsib atdım və tərəzidə çəkirəm. Təxminən 4 kiloya yaxın məndə ərik alındı. Artıq əriklərimi bişirməyə başlayıram. Bunun üçün ərikləri hündür bir qazana əlavə edib üzərinə bir stəkan su əlavə etdim. Ocağın gözünü ən xırda hissəyə qədər qısıb əriklərimin suyunu çıxmağını gözləyirəm. Beləliklə artıq əriklərimin suyu çıxdı və qaşıqla hərdən bir gəlib qarışdırıram. Əriklər suyunu verdikdən sonra qazın gözünü artırıram ki, suyu buxarlansın. Suyu tam buxarlandıqdan sonra isə şəkər tozu əlavə edəcəyim. Əriklərin belə iri halda olduğuna baxmayın, qaynadıqca yumşalacaq və püre halını alacaq. Baxın, artıq əriklərim yumşalıb, bəzi hissələrdə bir-iki iri hissələr qalıb, onlar da qaynadıqca, suyunu çəkdikcə yumşalacaq və püre halını alacaq. Artıq əriklərim suyunu tam buxarlandırdı və şəkər tozu əlavə edəcəyəm. Xanımlar, məndə 4 kilo ərik olduğundan və əriyim şirin olduğundan 2 kilo şəkər tozu əlavə edəcəyim. Şəkər tozu əlavə etdikdən sonra əriyimiz biraz sulanacaq və yenidən suyunu çəkməsi üçün gözləməliyik. Şəkər tozunun miqdarını əriyinizin şəkərlilik dərəcəsindən asılı olaraq müəyyən edə bilərsiniz. Əgər əriyiniz şirindirsə, o zaman mənim kimi kilosunun yarısı qədər şəkər tozu əlavə edə bilərsiniz. Ancaq artıq şəkər tökməyi çox da məsləhət görmürəm. Bu zaman ərik pavillamızın rəngi qaralmağa başlayır. Qızlar, pavillam artıq hazırdır və bankaları əlavə etməyə başlayıram. Bunun üçün isti-isti pavidlanı bankalara əlavə edib, ağızlarını möhkəmcə bağlayıb tərs çevirirəm. Bu cür soyana qədər gözləyib, sərin bir yerdə saxlayıram. Əriklər ötməmiş, siz də hazırlayın. Uşaqlar, böyüklər hamı çox bəyənir. Səhər yeməklərində, piroqların və ruletlərinizin arasına vurub istifadə edə bilərsiniz. Beləliklə videomuzun artıq sonuna yaxınlaşırıq. Buraya qədər məni izləyən hər kəsə öz minnətdarlığımı bildirirəm. Sağ olun, salamat qalın.